Ümumiyyətlə, bu vaxtda bütün gün kino axtarmaqdan yorulursan, baxmaq istəyirsən, belə axtarsan, tapmırsan, gəlirsən ki, nə kinoya bax, bunun hansına bax. Bu proqrama daxil olsan, süni intellekt dəstəklidir. Yazırsan istədiyini, həmən başda elə bil söhbətləşirsən də. İstədiyini yazırsan, o sənə istədiyi uyğun filmlərin siyahısını çıxarır. Seçirsən arasından hansını istənsə baxırsan. Keçid eləyə videoya girsən. Proqramın adı Pilotdur. App Store-da var. Daxil olursunuz proqrama, baxın burada yazmaq üçün, fikrinizi ifadə eləmək üçün belə bir bölmə var. Hansı formada film axtarırsa yazırsınız. O da filmlər çıxarır sizə. Aralarından seçə bilərsiniz sizə xitab eləyəni. Bax, hər film haqqında məlumat var, treyleri yerləşdirilib. Burada gördüyünüz kimi də. In the blink of an eye. Fikirləşməklə vaxt itirməyin, seçin, izləyin. Xoş izləmələr.